Qəbul edilən yüklərin həcminin artırılması və ölkə ərazisinə daşınması üçün Prezidentin sərəncamına əsasən Ələt qəsəbəsində Yeni Bakı Beynəlxalq Dəniz Ticarət Limanı inşa edilib. Yeni liman Azərbaycanda nəqliyyat təhlükəsizliyi ilə bağlı bir çox məsələnin öz həllini tapmasına yardım edərək Bakını Xəzər hövzəsinin müasir və nəhəng nəqliyyat logistika mərkəzinə çevirəcək. Ötən ilin sonlarından etibarən isə daşıyıcılar Yeni Bakı limanının müasir texnologiyalarının vasitəsilə yüklərin harda olmasını və onların limana gəlib çatmasını onlayn rejimdə izləyə bilər. Əlbəttə, Bakı limanının komandası öz tərəfdaşları ilə birlikdə böyük və şərəfli tapşırığın öhdəsindən layiqincə gəlir. Bakı limanı Xəzər dənizi sahillərində yerləşən ən qədim və ən böyük dəniz limanıdır. Ötən ilin ortalarında Ələtdə yeni beynəlxalq ticarət limanının tikintisinin birinci mərhələsi yekunlaşıb. Liman əksəriyyəti Çin, Mərkəzi Asiya və Avropa arasında nəql edilən 100 min ədəd 20 futluq konteynerdə daxil olmaqla 15 milyon tonluq yük daşıma qabiliyyətinə malik olacaq. Sol əlimizə tutduğumuz cihaz vasitəsilə siz oxun açılıb və bağlanmasını, həmçinin də dönmə mexanizmini idarə edirsiniz. Sağa və sola istiqamətində həmçinin vasitəsini sola verirsiniz. Ekranın dönmə ramasını hərəkətə gətirir. Və bu monitor vasitəsi ilə siz görürsünüz, sizdən uzaqda olan radiusun açılmağıdır, qaxın yerdə olan hündürlüyü və dönmə bucağı kompas vasitəsi ilə sizə bildirir, məsələrinizi də saxladı istiqamətində. Bunu əks istiqamətində də bəli, gəldiyi istiqamətinə əksinə qayıdırsınız. Sağ əliniz vasitəsi ilə də xanım, siz qaxın enib qalxmasını təmizləyirsiniz. Yükləri qaldırarkən və aşağı indirərkən sağ əliniz vasitəsini idarə edirsiniz. Siz onu önə tərəf versiniz, xanım, qalx aşağı inəcək. Yeni kranlardan, müasir yük qaldıran maşınlardan, onlayn idarə etmə sistemindən və yeni nəsil yedəklərdən istifadə Bakı limanını tamamilə müasir, dünya standartlarına uyğun bir mərkəzə çevirir. Ona görə də əməliyyatlarının əksəriyyəti avtomatlaşdırılan və sadələşdirilən Bakı limanını əminliklə rəqəmsal liman adlandırmaq olar. Limanın rəqəmsallaşma pillələri haqqında isə qonağımız Bakı Beynəlxalq Dəniz Ticarət Limanı İstismar Xidmətinin müdiri cənab Yujin Si ətraflı məlumat verəcək. Hər vaxtınız xeyir cənab Si, studiyamıza xoş gəlmişsiniz. Çox sağ olun, xoş gördük. Suallarınıza cavab verməyə hazıram. Sizin liman industriyasında geniş təcrübəniz var. Və bu təcrübə hələ doğma Singapurdan başlayır. Məhz Singapur limanını uğurlu rəqəmsal transformasiya nümunəsi kimi göstərirlər. Azərbaycan sizi nəyə görə cəlb etdi? Bu sualın cavabı çox sadədir. Azərbaycanla Singapurun oxşar cəhətləri çoxdur. Çünki daşıma sahəsində hədəfləri eynidir. Bakı limanının qurulmasında əsas məqsəd regionu birləşdirmək və daşıma şəbəkəsi yaratmaqdan ibarətdir. Mən təcrübəmdən istifadə edərək bu layihəyə töhfələrimi vermək niyyətindəyim. Gəlişimin əsas səbəbi də bununla bağlıdır. Azərbaycanda iş imkanı məni niyə cəlb etdi? Çünki bura işləməyə gəlməmişdən əvvəl ölkəyə səfər etmək imkanım oldu. Burada mən insanlarla tanış oldum. Məhz bu tanışlıqdan sonra belə qərara gəldim ki, bu insanlarla işləmək olar. Əgər siz problemlərin həllini qarşınızda məqsəd qoyursunuzsa, öncə özünüzdən başlamalısınız. Bir halda ki, rəqəmsal transformasiyadan danışırıq, bunun üçün əvvəlcə doğru düşünmə tərzindən başlamaq lazımdır. Hər şey rəhbərlikdən başlayır. Mən hesab edirəm ki, ölkənizin rəhbərliyi çox yaxşıdır. Ölkənin iqtisadiyyatının çox şaxəli inkişafı üçün doğru insanlar doğru yerdədir. Eyni vəziyyət inkişaf edən Singapur üçün də keçərliydi. 30-40 il ərzində Singapur da bir çox mərhələlərdən keçməli oldu. Bizim təbii sərvətlərlə yanaşı, coğrafi mövqeyimiz çox yaxşıdır. Azərbaycan da həmçinin çox əlverişli coğrafi mövqedə yerləşir. Mən uzun illər Singapurda işləmişəm, orada əldə etdiyim ən yaxşı təcrübələri Bakı limanına tətbiq etməyə çalışırıq. Oxuma texnologiyaların tətbiqi buna misal ola bilər. Bunlarla yanaşı ətraf mühitin qorunması sayəsində də ən yaxşı təcrübələri öyrənmişik. Bakı limanı ekoportun nümayəndəsidir. Buna görə də bizim Avropanın digər nöqtələri ilə əlaqə saxlamaq imkanımız var. Biz Green texnologiyasına dair ən yaxşı təcrübələri Bakı limanına tətbiq edirik. Bugün bir çox şirkətlər biznesdən rəqəmsal transformasiyası prosesində çətinliklə üzləşirlər. Bazarda bir çox rəqəmsal alətlər var. Onların hansının faydalı olmasını necə müəyyənləşdirmək olar?
Rəqəmsal transformasiya hər hansı sənaye sahəsi tərəfindən biznesin İnkişaf norması kimi qəbul edilsə, heç bir faydası olmaz. Məsələn, kompüteriniz və ora yüklənən tətbiqləriniz ola bilər. Doğru tətbiqi istifadə etməsəniz, bunun sizə heç bir faydası olmaz. Ən mühüm məqamlardan biri budur ki, əldə etdiyiniz məlumatlar sizin sənayeniz üçün faydalı olmalıdır. Əlavə etmək istəyirəm ki, böyük əksəriyyət tətbiqlərin istifadəsində maraqlı olsalar da, sonradan ondan lazımı qədər fayda əldə edə bilmirlər. Bunun bir çox səbəbi var. Bir misal çəkim. Siz bu tətbiqdən yalnız şirkət daxilində deyil, həmçinin şirkətlər arasında və sənaye sahələri arasında istifadə etməlisiniz. Əgər söhbət rəqəmsal transformasiyadan gedirsə, biz ilk növbədə daxili və xarici tərəfdaşlarımızın, şəriklərimizin kim olduğu ilə maraqlanırıq. Əldə etdiyimiz məlumatı rəqəmsallaşdırdığımız sistemə daxil edirik, ondan istifadə etməklə xarici tərəfdaşlarımızla əlaqə yaradırıq. Onlar da öz növbəsində bu məlumatlardan faydalanırlar. Sonra da geri tətbiq edirlər. Beləliklə, biz məlumat qaynaqlarımızı yaxşılaşdıra bilirik. Bununla səmərəliliyi və məhsuldarlığı artırmağı, eyni zamanda potensial müştəriləri cəlb etməyi düşünürük. Onlar Bakı limanını aparıcı liman operatoru kimi qiymətləndirməli və gələcəkdə bu limanın daşınma sayəsindəki imkanlarını lazımınca dəyərləndirməlidirlər. Bunun faydalı olub-olmadığını biz Bakı limanı olaraq öz tələblərimizlə müəyyən edirik. Bakı limanı üçün əsas məsələ tələblərin ətraflı öyrənilməsi ilə bağlıdır. Ümumiyyətlə, bu mərhələləri uğurla tamamlayandan, bu tətbiqləri sizin üçün faydalı olduğunu müəyyənləşdirəndən sonra, görəcəksiniz ki, bunlar sizin bizneziniz üçün faydalıdır. Bir məhsul kimi bunun faydalı olduğunu necə anlamaq olar? Məsələn, bizim üçün bu gəmilərin limana yaxınlaşması, limanda qalma vaxtının azalması ilə bağlıdır. Bununla əlaqədar olaraq, bizim təxmini zamanlamaya dair məlumata ehtiyacımız var. Tətbiqdə elə bir şey olmalıdır ki, məlumatları analiz etsin. Bununla da əməliyyatlarda istifadə olunacaq məlumatları planlaşdıra, eləcə də müştərilərin mallarının limana daxil olmasını, çıxışını ləngidən maneələri aradan qaldıra bilərik. Bakı limanı rəqəmsal transformasiya prosesini neçə mərhələsini arxada qoyub və irəlidə daha hansı pillələr var? Arxada qoyduğumuz mərhələləri yox, hal-hazırda olduğumuz mərhələ barədə danışmaq istəyirəm. Bakı limanının məlumat axınını tamamilə rəqəmsallaşdırmağa qarşımıza məqsəd qoymuşuq. Sonradan bu məlumatlardan istifadə etmək niyyətindəyik. İndiki mərhələdə məlumat sistemini formalaşdırırıq. Növbəti mərhələdə, əvvəl də qeyd etdiyim kimi, tərəfdaşlarımızı müəyyən edib, onlarla müqavilə bağlayıb, daha sonra isə işə başlamağı düşünürük. Bu rəqəmsal şəbəkənin qonşu limanlara, limandan istifadə edən tərəfdaşlara, həmçinin limandan istifadə edə biləcək digər istifadəçilərə qədər genişlənməsini nəzərdə tuturuq. Onların sistemə daxil etdiyi məlumatlarla biz qaynağımızı təkmilləşdirə bilərik. Əşyaların interneti və süni intellekt alətləri Bakı limanının içinə nə dərəcədə inteqrasiya olunub və ümumiyyətlə siz bu barədə nə düşünürsünüz? Əşyaların interneti, süni intellekt kimi anlayışlar Bakı limanının konteksti çərçivəsində də istifadə olunmalı. Hazırda infrastrukturu yaxşılaşdırırıq. Bundan başqa limana daxil olan və limandan çıxan malların təxmini vaxtının qeydiyyatına aparırıq. Bu birinci məsələ. Bu məsələdə əşyaların internetindən də istifadə edə bilərik. Daha doğrusu edəcək. Məqsəd rəqəmsal çərçivə daxilində daha çox vasitə ilə daha çox fəaliyyətləri əhatə etməkdən ibarətdir. Bununla da qaynaqlarımızı daha da yaxşılaşdıra bilərik. Fəaliyyətlər genişləndikcə, proseslər irəlilədikcə biz süni intellektə ehtiyac duyuruq. Bu isə daha çox həll yollarının optimallaşması zamanı lazım olur. Limanda çalışmaq işçilər üçün müəyyən hallarda riskli olur. Belə hallarda sağlamlığa nəzarət etmək və komandanın təhlükəsizliyini təmin etmək üçün uniformalara xüsusi sensorların quraşdırılması təcrübəsinə rast gəlinir. Pasientlərin sağlamlığını məsafədə müayinə, daha sonra müalicə etmək imkanı yaradan teletip demək olar ki, hər gün inkişaf edir. Bu tip yeniliklərdən
bizim limanda istifadə edilirmi? Bu yenilikdən imkan daxilində istifadə edəcək. Çünki sağlamlıq bizim üçün çox önəmlidir. Biz işçiləri qorumaq və onların iş məhsuldarlığını artırmaq üçün yeni texnologiyaları nəzərdən keçiririk. Bir halda ki, bundan söz düşüb qeyd eləməliyəm ki, yaşıl liman ideyasını dəstəkləyirik. Atmosferin çirklənməsinin qarşısını almaq üçün əşyaların internetindən istifadə edirik. Bir hissənin ətrafında yerləşdirdiyimiz sensorlardan çirklənmənin, qaz tullantılarının miqdarını ölçmək üçün istifadə edirik. Çirklənmənin qarşısını almaq və işçilərin sağlamlığının qeydinə qalmaq üçün müxtəlif proqramların yerinə yetirilməsinə dair strateji planımız var. Cənab Si, dəvətimizi qəbul edib studiyamıza gəldiyinizə görə sizə dərin təşəkkürümü bildirirəm. Minnətdarıq, sağ olun. Thank you.